Salam hörmətli dinləyicilər. Bu sınağı mümkün qədər qəbul sualları nümunəsində hazırlamışam. Siz bu sınağı işləyərək öz səviyyənizi dəqiq müəyyənləşdirə bilərsiniz. Nəticədə öz zəif cəhətlərinizi aşkar edə, onlar üzərində çalışa və inkişafınıza nail ola bilərsiniz. İlk öncə sualların şəkilləri gələcək. Siz ekran görüntüsünü alaraq sualları, testləri işləyib, cavabları yazıb, daha sonra sualların izahını verəcəm və oradan da yoxlaya bilərsiniz. Beləliklə başlayaq. 9-cu əsrin sonlarından etibarən Azərbaycana yürüşləri başlamışdır. Alanlar, Slavyanlar, Qızılordu, Xəzərlər, Hunlar. Alanlar Azərbaycanın yürüşləri başlayıb, bizim eranın 1-3-cü əsrlərindən daha sonraki dövrlərdə də davam etmişdi. Bu aid olmayacaq. Slavyanlar 9-cu əsrin sonlarından başlayıbdı, 10-cu əsrdə isə mütəmadi olaraq davam etmişdi. Doğru cavab B bənd olacaq. Qızılordu dövlətinin yürüşləri bu 13-cü əsrdə Azərbaycanda Hülakülər dövləti yarandıqdan sonra başlayıbdı onların yürüşləri. 14-cü əsrin sonlarına qədər də davam etmişdi. Xəzərlər də Azərbaycana hələ Albaniyanın dövründə, Alban dövlətinin vaxtında yürüşlər etmişdi. Biz onu Cəmanşin hakimiyyəti dövründə misal üçün qeyd edə bilərik. Bunların da yürüşləri Azərbaycana 2-ci Vatiyyənin dövrünü misal göstərə bilərik. Doğru cavab B bənd olacaq. 2-ci sual, xronoloji ardıcılığı müəyyən edin. Hindistanda ilk dəfə vahid dövlətin yaradılması eradan əvvəl 3-cü əsrdə Padşah Aşokanın vaxtına düşür Maurya sülaləsinin. Çində qırmızı qaşlılar üsyanının baş verməsi bizim eranın 1-ci əsrinə aiddir. Şumerlərdə mix yazı növünün meydana gəlməsi eradan əvvəl 3-cü minilliyə aiddir. Misirdə yeni şahlıq dövrünün başlanması eradan əvvəl 16-cı əsrə aiddir. Beləliklə doğru cavab olacaq. C bəndi 3, 4, 1, 2. Üçüncü sual xəritə sualıdır. Böyük coğrafi kəşflər nəticəsində müstəmləkəyə çevrilməyən ərazini göstərin. Böyük coğrafi kəşflər nəticəsində müstəmləkəyə çevrilən ərazilər Asiya, Afrika və Amerika xalqları olmuşdur. Avropa həmin qitələri özlərinə müstəmləkəyə çevirmişdilər. Doğru cavab 1 olacaq.
3 Şimali Amerika, 4 Cənubi Amerika, 5 Afrika, 2 ise Hindistan arazisine düşür. Bu araziler müstəmləkəyə çevrilmişti. Dördüncü sual. Azərbaycan tarixiyle bağlı değil. Xidmətə göre Tiyul torpaqlarının paylanması. Bu 16. əsrdə Səfəvilər dövründə baş vermişdir. Əhalidən malcəhət vergisinin alınması. Malcəhət de ilk olarak 15. əsrdən başlanmışdı. Torpaq vergisi, məhsul vergisi idi. Ağqoyunlu, Qaraqoyunlu dövlətlərinin vaxtında. Həmədan döyüşləri. Xürrəmlər hərəkatı zamanı 830-833-cü illərdə Həmədan döyüşləri baş verib, xilafətə qarşı baş verən döyüşlərdir. Nika üsyanı. Nika üsyanı 532-ci ildə Bizansa aiddir. Bu Azərbaycan tarixinə aid deyil. Doğru cavab D bəndi olacaq. Xarəzmşahlara qarşı Bəndərin üsyanı 1231-ci ildə Xarəzmşah Cəlaləddinə qarşı Gəncədə baş vermişdi. 5-ci sual. 20-ci əsrin 50-ci illərin sonu Fransa Respublikası və 60-cı illərin əvvəli Pakistan Respublikası tarixinə aid ümumi cəhət. Təqribən bir-birinə yaxın dövrdür. 2-ci Dünya Müharibəsindən sonraki dövr. Hər iki dövlətdə də həmin vaxtı Prezident Respublikası yaradılmışdı. Fransada 5-ci Respublika 1958-ci ildə yaradılanda Prezidentli Respublika olubdu. Pakistanda isə əvvəlcə dövləti hərbçilər idarə edirdi. 1962-ci ildən isə Prezidentli Respublikaya çevrilmişdi. İlk dəfə Prezident seçkiləri keçirilmişdi. Deməli, NATO-ya üzv qəbul edilməsi, Pakistan ümumiyyətlə heç NATO-ya üzv qəbul edilməyibdi. Fransa daxil idi. Bəzi müstəmləkələrinə müstəqilliyin verilməsi. Pakistan özü müstəmləkə idi İngiltərənin və Hindistana müstəqillik verərkən onu parçalamışdı. Pakistan özü də müstəqillik qazanmışdı 1947-ci ildə. İlk dəfə parlament seçkilərinin keçirilməsi. Pakistanda ilk dəfə parlament seçkiləri 1970-ci ildə olubdu. Aid olmayacaq bu da. Müvəqqəti rejim dövrünün yaşaması bu da Fransaya aiddi. Fransa tarixində ancaq 1944-46-cı illəri əhatə edir. 6-cı sual. Erkən orta əsrlər Azərbaycan tarixi üçün səciyyəvi idi. Erkən orta əsrlərini bilmək lazımdır. Azərbaycanda 3-cü, 5-ci əsrdən başlayaraq feodalizmin yaranmasından 11-ci əsrə qədər davam etmişdi. Səlcuqların gəlişinə qədər bu dövrə aid olanları seçmək lazımdır. Vəqf torpaq sahibliyinin meydana gəlməsi Ərəblərin Azərbaycana gəlişi ilə 7-ci əsrdən meydana gəlibdir, doğrudur. 2-ci Vaçenin Albaniyanın paytaxtını Bərdəyə köçürülməsi. 2-ci Vaçe hakimiyyətə gələndə 5-ci əsrin 40-cı illərində paytaxtı Firuzabad, yəni Bərdə şəhərini saldıraraq paytaxtı ora köçürmüşdü. Bu da Albaniyada erkən orta əsrlər dövrünə düşür. 1-2 doğru cavab olacaq A bəndi. Monqol yürüşlərinə qarşı mübarizənin aparılması. Monqollar Azərbaycan 13-cü əsrdə yürüş etmişdilər. Aid olmayacaq. Atropatenanın Parfiya dövlətinin tərkibinə qatılması da bu da eramızın 20-ci ilində hələ orta əsrlər feodalizm dövrü başlamamışdı. Doğru cavab A bəndi olacaq. 7-ci sual. Qərbi Hun dövləti və Xəzər xaqanlığına aid ümumi cəhət. Eyni əsrdə meydana gəlmələri. Qərbi Hun dövləti 4-cü əsrdə meydana gəlibdir. Xəzər xaqanlığı isə 7-ci əsrin 30-cu illərində meydana gəlibdir. Aid deyil. Roma üzərinə hərbi yürüşlərin təşkil edilməsi. Roma üzərinə Qərbi Hun dövlətini qeyd edə bilərik, aiddir. Amma Xəzər xaqanlığında belə bir hadisə olmayıbdır. İudaizm dininin yayılması bu Xəzər xaqanlığına aiddir 8-ci əsrin sonlarında, amma Qərbi Huna aid deyil. Türk tayfalarının Avropada yaratdığı güclü dövlət olmaları. Doğru cavab bu olacaq. Hər iki dövlətdə Türk əsilli tayfalar tərəfindən yaradılmışdı. German tayfaların yürüşü nəticəsində süquta uğramaları isə heç birinə aid deyil. Xəzərlər Slavyanların Kiyev dövlətinin yürüşü nəticəsində süquta uğramışdı. Qərbi Hun dövləti isə daxili çəkişmələr nəticəsində parçalanmışdı. 8-ci sual. Otluqbeli döyüşünün nəticəsi. Səfəvilər Osmanlı qoşununu məğlub etdi. Qeyd edək ki, Otluqbeli döyüşü 1473-cü ildə avqustun 11-də Malatya döyüşündən 10 gün sonra Ağqoyunlularla Osmanlılar arasında baş vermiş və Osmanlılar
Malatya'da Uduzmağın qisasını Otluq beldə almışdılar, qalib gəlmişdilər, Ağqoyunlar isə məğlub olmuşdular. Doğru cavab olacaq Y bəndi. Osmanlı qoşunu Ağqoyunlara qalib gəldi. 9-cu sual. Qızıl Ordu hökmdarı Batı xanla Elxani hökmdarı Hülaçu xanın ümumi cəhəti. İslamı dövlət dini elan etmələri heç birinə aid deyil. Hakimiyyətləri dövründə türkləşmə prosesinin başa çatması. Bu da heç birinə aid deyil. Qızıl Ordu dövlətində Özbək xanın dövründə baş vermişdi. İslam dövlət dini elan edilməsi də Qızıl Ordu dövlətində Özbək xana aiddir. Hülakülər Elxanilər dövlətində isə Qazan xana aiddir. Mərkəzi Asiyada güclü dövlət qurmaları. Qızıl Ordu dövləti əsasən Şimali Qafqaz, Şərqi Avropa torpaqlarını əhatə edir. Bir hissəsi də Mərkəzi Asiyaya gedib çıxırdı. Amma Hülakülər dövləti isə əsasən Azərbaycan, İran ərazilərini əhatə edirdi. Həmçinin Ərəb İraqını. Rus knyazlarını asılı hala salmaları Qızıl Ordu dövlətinə aiddir, Hülakülərə yox. Yeni Monqol dövlətinin əsasını qoymaları. Bəli, bu hər iki dövlət də Monqolların yürüşü nəticəsində yaranmışdı. Batı xan Cuci ulusunun Cuci ulusunu, yəni Qızıl Ordu dövlətinin əsasını qoymuşdu. Elxani hökmdarı Hülakü xan isə Hülakülər dövlətinin əsasını qoyubdu və bu da Elxanilər dövləti də həmçinin adlanır. 1258-ci ildə. Doğru cavab Y bəndi olacaq. 10-cu sual. Dövlətlər arasında olmuş döyüşləri müvafiq olaraq müəyyən edin. Kresi döyüşü Fransa, İngiltərə doğrudur. 1346-cı ildə 100 illik müharibənin gedişində baş veribdi. İngilislər qalib gəlmişdi. Lamanş döyüşü 1588-ci ildə İngiltərə ilə İspaniya donanması məğlub edilməz Armada arasında olmuşdu. İngilislər qalib gəlmişdi. Doğrudur. Ərəb xilafəti ilə Çin arasında Talas döyüşü baş verib. Doğrudur bu da. 751-ci ildə Ərəblər qalib gəlmişdi. Leqnis döyüşü Teymurilərlə Dehli Sultanlığı arasında deyil, Monqollarla Alman Polşa qoşunları arasında baş vermişdi və Monqollar qalib gəlmişdi. Panipat döyüşü də Böyük Moğol dövlətinin yaranmasıdır 526-cı ildə. Bu da Babur Şahın Dehlinin sonuncu hökmdarı İbrahim Lodiyə qalib gəlməsidir, aid olmayacaq. İkinci Panipat döyüşü də qeyd edə bilər ki, 1761-ci ildə Əfqanlarla Marathıqlar arasında baş vermişdi. Əfqanlar qalib gəlmişdi. Doğru cavab 3, 4, 5, S bəndi olacaq. 11-ci sual. Ərəb yürüşlərinin Azərbaycan üçün nəticəsi. Vahid xalqın formalaşmasına təkan verən dini birlik yarandı. Ərəblər Azərbaycana gəldiyi andan itibarən İslam dinini yaymağa çalışırlar. Onların əsas məqsədlərindən biri bu idi. Və təbii olaraq İslam dini bütün Azərbaycana yayılmış və vahid dinə çevrilmişdi. Dini birlik yaranmışdı. Doğru cavab A bəndi olacaq. Digər variantlar aid olmayacaq. Soyurqaz torpaq sahibliyi yaranıbdı 15-ci əsrdə Qaraqoyunlu vaxtında. Xəzərləri süquta uğratmaqla onların yürüşlərinə son qoydu. Xeyir, Xəzərlərlə hələ bir əsrə qədər mübarizə aparmışdılar. Sonda qalib gəlsələr də Xəzər dövlətini Ərəblər süquta uğratmamışdı. Müstəqil dövlətçilik ənənələri bərpa edildi. Bu, Ərəb xilafətinin zəifləməsindən sonra baş verir. 9-cu əsrdə 861-ci ildə Şirvanşahların yaranmasından etibarən götürə bilərik. Əhalidən gəzit vergisinin alınmağa başlandı. Gəzit vergisi də Sasanilər dövründə can vergisi idi, bütün əhalidən alınırdı. Əhalidən cizye vergisi alınırdı Ərəblərin dövründə. Doğru cavab burada A bəndi olacaq. 12-ci sual. Versal Washington sisteminə daxil olan Sevr müqaviləsinə əsasən. Sevr müqaviləsi 1920-ci ildə Osmanlı dövləti ilə qalib dövlətlər, Antanta dövlətləri arasında imzalanmışdı. Versal konfransında. Burada qalib dövlətlər Osmanlı dövlətinin ərazilərini parçalamışdılar. Həmin dövlətlər İngiltərə, Fransa, İtaliya və Yunanıstan qeyd edə bilərik. Doğru cavab S bəndi olacaq. 13-cü sual. Cənubi Qafqazda 1840-cı il məhkəmə islahatından fərqli olaraq 1866-cı il məhkəmə islahatında nəzərdə tutulurdu. Çar Rusiyası dövründə keçirilən islahatlardır. Andlı İclaslar Məhkəməsinin yaradılması bu ümumiyyətlə Azərbaycanda heç vaxt baş verməmişdi. Rusiyanın özündə olsa da Azərbaycanda baş verməyibdi. Müxtəlif təbəqələr üçün ümumi məhkəmələrin yaradılması.
Doğru cevap bu olacaq. 1866-cı ildə ümumi məhkəmələr yaradılır, silki məhkəmələr ləğv edilir, təbəqələr üçün ayrı-ayrı olan məhkəmələr ləğv edilir. Doğru cevap B bəndi olacaq. Hakimlərin ədalətli din xadimlərindən təyin olunması və onlardan qəbz alınması bu Qazan xanın məhkəmə islahatına aiddir. Quberniya, vilayət və qəza məhkəmələrinin yaradılması bu 1840-cı il məhkəmə islahatına aiddir. Mülki işlərə hərbi məhkəmələrdə baxılması qaydasının ləğv edilməsi də 1840-cı il məhkəmə islahatına aiddir. 14-cü sual. Hadisə və nəticə əlaqələrinin doğru göstərildiyi cavabı müəyyən edin. Wat Tyler üsyanı İngiltərədə kəndlər asılı vəziyyətə salındı. Bu 1381-ci il 100 illik müharibənin gedişində baş vermişdi. Burada İngilis üsyan yatırılsa da, amma nəticə etibarilə amansız qanunlar yüngülləşdirilmişdi. Yəni müsbət nəticələri olmuşdu. Burada isə əksi mənfisi göstərilibdi. Asılı vəziyyətə salınmamışdı. Bunu biz götürə bilərik 1524-25-ci illərdə Thomas Müncher'in başçılığı ilə Almaniyada baş verən kəndli reformasiyasının nəticəsidir bu. Bu Atayler üsyanına aid deyil. Bədir döyüşü 624-cü ildə baş vermişdi. Hələ Ərəb dövləti yaranmamışdı. Ərəb dövlətinin yaranması 630-cu ildə müsəlmanların Məkkə şəhərinə daxil olması ilə baş vermişdi. Bu döyüşdə düz müsəlmanlar qalib gəlsə də hələ dövlət yarada bilməmişlər. Müsəlmanların ilk döyüşü idi və ilk qələbəsi idi. Uqra çayında dayanma 1480-ci ildə baş veribdi. Rus knyazlarının Qızıl Ordu dövlətinin asılılığına son qoyuldu. Daha doğrudur. Doğru olacaq. Xaç yürüşləri. Böyük Səlcuq dövləti zəiflədi. Bu da doğru cavablardan biri olacaq. Çünki xaç yürüşləri nəticəsində Böyük Səlcuq dövləti mühüm ərazilər itirir. Düzdür. Yürüşlərin qarşısını alsa da, onların böyük torpaqlar ələ keçirilməsinin qarşısını alsa da, amma bu yürüşlər nəticəsində zəifləmişdi. Qüdsü də itirmişdilər. Suasson döyüşü Franklar Qalliyanı ələ keçirdilər. 486-cı ildə Frank tayfalarının başında Xlodvik dayanırdı və o keçmiş Roma canişinləri Romalılarla müharibə apararaq Qalliyanı ələ keçirmişdilər. Doğru cavab 3, 4, 5 S bəndi olacaq. 15-ci sual. Qədim Misirə və Mannaya aid ümumi cəhət. Mix yazılardan istifadə edilməsi Mannaya aiddir, Misirə yox. İdarəçilikdə canişinlərdən istifadə edilməsi doğru cavab olacaq. Hər ikisində canişinlərdən istifadə etmişdi. İranzu ilk dəfə canişinlik sistemi qurmuşdu. Misirdə isə 3-cü Tutmosun vaxtında işğal edilmiş əraziləri idarə etməkdən ötürü Ön Asiya dövlətlərində canişinlər təyin etmişdi. Makedoniyalı İskəndərin hücumuna məruz qalması qədim Misirə aiddir, Manna dövlətinin zamanına düşmür. Midiya ilə mübarizədə süquta uğraması bu Mannaya aiddir, Misirə yox. Eradan əvvəl 4-cü minillikdə vahid dövlətin yaranması bu da qədim Misirə aiddir, Mannaya aid olmayacaq. 16-cı sual. Uyğunluğu müəyyən edin. Heydər Əliyevin ikinci prezidentlik dövrü bu 1998-2003-cü illəri əhatə edir. Daxili siyasəti, xarici siyasəti. Azərbaycanın BMT-yə üzv qəbul edilməsi 1992-ci ilə aiddir. Nə daxili siyasət deyil bu, nə də ki, ikinci prezidentlik dövrünə düşmür. Bələdiyyələrə ilk seçkilərin keçirilməsi 1999 daxili siyasətdir. Ombudsman təsisatının yaradılması 2001-ci il daxili siyasətdir, 1-ə B-si. Xarici siyasət, Azərbaycan Avropa Şurasına üzv qəbul edilməsi 2001-ci il doğrudur, xarici siyasətdir. Konstitusiya dəyişikliklərlə bağlı referendumun keçirilməsi bu 2002-2009-cu illərdə baş verib, 2002-ci ili götürə bilərik, amma xarici siyasət olmadığına götürə bilmərik. İlk parlament seçkilərinin keçirilməsi 1995-ci ildir, nə ili uyğun gəlir, nə də özü xarici siyasət deyil, götürə bilmərik, 2-yə də A uyğun gələcək. Doğru cavab D bəndi olacaq, 1-ə B-si, 2-yə A. 17-ci sual. Çar 1-ci Pyotr və 2-ci Yekaterinaya aid ümumi cəhətlər. Mütərəqqi islahatların həyata keçirilməsi. Doğrudur. Həm Çar 1-ci Pyotrun vaxtında, həm də 2-ci Yekaterinanın vaxtında dövlətin inkişafı üçün islahatlar həyata keçirilmişdi. Fransaya qarşı yaradılmış ittifaqa qoşulması. Bu 2-ci Yekaterinanın dövrünə aiddir. 1-ci Pyotrun zamanında isə Fransaya qarşı heç koalisiya yaradılmamışdı. İttifaq yaradılmamışdı. Avropa dövlətlərinə qarşı Osmanlı dövləti ilə ittifaqın qurulması.
Əksinə, Çar 1. Pyotr çalışırdı ki, Osmanlıya qarşı Avropa dövlətləri ilə ittifaq qursun. 2. Yekaterinanın vaxtında da belə bir hadisə olmayıbdı. O da daimi Osmanlı ilə müharibə aparmışdı. Azərbaycan torpaqlarının işğalı üçün ordu göndərilməsi, bu da hər ikisinə aid olacaq. 1. Pyotr'un özü də hətta bu ordunun başında gəlmişdi. 1722-ci ildə ilk dəfə Rusların Azərbaycanı işğal etməyə başladığı dövr hesab edə bilərik. 2. Yekaterinaya aid isə göstərə bilərik. 1796-cı ildə General Zubovun başçılığı ilə Azərbaycana güclü qoşun ordu göndərilmişdi. Lakin özü öldüyünə görə hakimiyyətə oğlu 1. Pavel gəlir və o həmin ordunu geri çağırmışdı. Qeyd edək ki, Zubov da Azərbaycanın bəzi xanlıqlarını işğal etmişdi. Dərbənd, Quba, Bakı, Gəncə və sonra tərk etmişdi elə həmin ildə. Doğru cavab A bəndi olacaq 17-ci sualda. Xronoloji ardıcıllığı müəyyən edin. Makedoniyalı İskəndərin Misirin Fironu elan edilməsi, Misirin İskəndər tərəfindən tutulması eradan əvvəl 332-ci ildə və əhali onu Misir kahinləri onu Firon elan etmişdi, Tanrı elan etmişdi. Yunan şəhər dövlətlərinin yaranması eradan əvvəl 8-ci, 6-cı əsrlər, qədim Romada muzlu ordun yaradılmağa başlanması isə eradan əvvəl 2-ci əsrin sonlarını götürəcəyi. Doğru cavab Y bəndi 2, 1, 3 olacaq. 19-cu sual. Azərbaycanda 18-ci əsrdə inşa edilmiş memarlıq abidələri. Təbrizdə Qeysəriyyə bazarı 15-ci əsrə aiddir. Şəki Xan Sarayı 1763 18-ci əsrə aiddir. İrəvanda Göy Məscid 1764-cü ildə. Bu da 18-ci əsrə aid olacaq. Doğru cavab 2, 3 olacaq. B bəndi. Gəncədə Şah Abbas Məscidi 17-ci əsrə aiddir. Bakının Şərq darvazaları isə 16-cı əsrə aiddir. 20-ci sual. 19-cu əsrdə aşağıdakı xüsusiyyətlərin aid olduğu ölkələr. Burja inqilabı baş veribdir. İmperator hakimiyyətinin mövcud olması. İngiltərə, Fransa. İngiltərədə Burja inqilabı 17-ci əsrdə baş veribdir. Fransada isə 18-ci əsrdə 1789-94-cü illərdə baş veribdir. Osmanlı və Rusiyada 19-cu əsrdə inqilab baş verməyibdir. Düzdür, Rusiyada və Osmanlıda imperator hakimiyyəti qeyd edə bilərik, amma Burja inqilabı baş verməyibdir. Rusiyada ilk inqilab 1905-7-ci ildə baş veribdir. Yaponiya və Almaniya. Yaponiyada Burja inqilabı 1868-ci ildə baş veribdir. Həmçinin başında imperator dayanırdı. İmperator hakimiyyəti də güclənmişdi həmin inqilabdan sonra. Almaniyada isə 1848-49-cu illərdə inqilab baş veribdir, Burja inqilabı. İmperator hakimiyyətinin yaranması isə 1871-ci ildə Almaniyanın birləşdirilməsi, imperiya elan edilməsindən sonra aid edə bilərik. Doğru cavab C bəndi olacaq. ABŞ və Fransa. ABŞ-da inqilabın baş verir, Burja inqilabı götürə bilərik 19-cu əsrdə 1861-65-ci illər ikinci Burja inqilabı hesab edir. Amma dövlətin başında prezident dayanırdı. Fransada da qeyd etdik. Yaponiya və Çin. Yaponiya dedik aid ola bilər, amma Çində isə Burja inqilabı 20-ci əsrin əvvəllərində 1911-13-cü ildə baş veribdir. Aid olmayacaq. 21-ci sual. Euler-Venn diaqramına əsasən uyğunluğu müəyyən etmək lazımdır. Şəddadilər dövləti, 1-ci Göytürk dövləti. 10-cu əsrin 70-ci illərində meydana gəlməsi Şəddadilər dövlətinə aid olacaq. 971-ci ildə yaranmışdı. 1-ci Göytürk dövləti isə 552-ci ildə 6-cı əsrdə meydana gəlibdi. Bizans dövləti ilə mübarizə aparması bu hər ikisinə aid olacaq. Şəddadilər dövlətini misal olaraq göstərə bilərik. 937-938-ci illərdə Dəbili və Tiflisi ələ keçirməyə çalışarkən Şəddadilər mübarizə aparmışdı Bizansla. Ələ keçirməyə imkan verməmişdi bu şəhərləri. 1-ci Göytürk dövləti vaxtında isə İstəmi Xaqan Bizans üzərindən yürüşlər etmişdi. Sasanilərlə müttəfiq olması, bu Şəddadilər dövləti vaxtında Sasanilər dövləti artıq yox idi. Göytürk dövləti isə aid olacaq. 567-ci ildə Sasanilərlə müttəfiq olaraq Ağqoyunlu dövlətini parçalamışdılar, süquta uğratmışdılar. Səlcuqlardan asılı hala düşməsi
Göytürk dövlətinə aid olmayacaq, Şəddadilərə aid olacaq. Belə ki, 1054-cü ildə 1-ci Toğrulun vaxtında Şəddadilər Səlcuqlardan asılı vəziyyətə düşmüşdü. Çini asılı hala salması da 1-ci Göytürk dövlətinə aid olacaq, Muğan Xaqanın vaxtına düşəcək. Deməli, doğru cavab D bənd olacaq. 1-ə AD, 2-yə B, 3-ə SY. 22-ci sual. Azərbaycan Xalq Cumhuriyyətinin dövlət quruculuğu istiqamətində gördüyü tədbirlərə daxildir. Bizdən soruşur dövlət quruculuğu istiqamətində. Parlamentin fəaliyyətə başlaması 1918-ci il dekabrın 7-sində parlament dövlət quruculuğuna aid olacaq. Doğru cavab A bəndidir. Digər variantlara baxaq. Görək nəyə aid ola bilər? Dövlət bankının yaradılması sosial-iqtisadi tədbirlərə aid olacaq bu. Məktəblərin milliləşdirilməsi mədəni tədbirlərə aiddir. Bakı Dövlət Universitetinin təsis edilməsi mədəni tədbirdir. Təbrizdə konsulluğun açılması isə xarici əlaqəli, xarici siyasət xəttinə aid olacaq. 23-cü sualda xronoloji ardıcılığı müəyyən edin. SSR-in yaranması 1922, Türkiyənin Respublika elan edilməsi 1923, Antikominterin paktının imzalanması 1936 Yaponiya-Almanya arasında, Streza konferansının keçirilməsi 1935-ci ildə aiddir. Doğru cavab 1, 2, 4, 3 olacaq. 24-cü sual. Azərbaycanda daş dövrünə aid olan xüsusiyyətləri müəyyən edin. Qəbilə icmasının meydana gəlməsi. Daş dövrü qeyd edək ki, paleolit dövrlərini, mezolit, neolit və enolit dövrünü əhatə edəcək. Tunç dövrünə qədərki olan dövrləri biz daş dövrü götürəcəyik. Qəbilə icmasının meydana gəlməsi üst paleolit dövrünə aiddir, doğrudur. Ticarətin yaranması orta tunca aiddir. İstehsal təsərrüfatına keçidin baş verməsi mezolit dövründə başlayır, neolit dövründə başa çatır. İstehsal təsərrüfatına keçid aid olacaq. Əhalinin dağlıq və dağətəyi yerlərdə yaşamağa başlaması erkən tunç dövrünə aiddir. İri tayfa ittifaqlarının yaranması da orta tunç dövrünə aiddir. Doğru cavab 1-3 olacaq. 25-ci sual. Böyük Moğol dövləti Dehli Sultanlığından fərqli olaraq. Böyük Moğol dövləti də hər ikisi də Hindistanda yaranmışdı. Bir aid olmayacaq. Əsası Türk mənşəli sülalə tərəfindən qoyulmuşdu. Hər ikisi də Türk mənşəli idi. Aid olmayacaq. Oxşardı bunlar. Osmanlı dövləti ilə diplomatik əlaqələr qurmuşdu. Bu Böyük Moğol dövlətinə aiddir. Dehliyə yox. Xidmətə görə verilən şərti torpaqlar cagir adlanırdı. Bəli, bu da Böyük Moğol dövlətinə aiddir. Dehli Sultanlığında isə iqta adlanırdı. Doğru cavab 3-4 olacaq. 26-cı sual. Qarabağ xanlığına aid xüsusiyyətləri müəyyən edin. Gülüstan müqaviləsinə əsasən Qacarlar dövlətinə daxil edilməsi xeyir. Gülüstan müqaviləsi 1813-cü ildə imzalanır. Şimali Azərbaycan xanlıqlarından İrəvan və Naxçıvan istisna olmaqla qalan xanlıqlar, həmçinin Qarabağ Rusiyanın tərkibində qalmışdı. Bütün Azərbaycan torpaqlarını vahid halda birləşdirməyə çalışmışdı. Doğru cavab olacaq. Quba, Şəki, Qarabağ və Urmiyanı götürə bilərik. Bütün Azərbaycan torpaqlarını birləşdirməyə çalışmışdı. İki hakimiyyətliyin mövcud olması Qarabağ xanlığına aid deyil. Bu iki xanlıq dolubdur, Şamaxı və Gəncə xanlıqlarında. Pənahəli xanın xanlığın mərkəzinin Şuşaya, Pənahabad qalasına köçürməsi doğrudur. 1756-57-ci illərdə Şuşa qalasını tikdirərək mərkəzi ora köçürmüşdü. Şahbulaq, əvvəl Bayat, Şahbulaq, sonra da Şuşa qalası qeyd edək ki, Pənahabad da bu qalanın ilk adı olmuşdu. 19-cu əsrin 20-ci illərində xanlıq idarəçiliyinin ləğv edilməsi, Rusların Qarabağı işğal etməsi 1805-ci il Küləkçay müqaviləsi ilə götürsək də, orada xanlıq idarəçiliyi saxlanılmışdı. Yalnız 1822-ci ildə Qarabağda xanlıq idarəçiliyi ləğv edilmişdi. Doğru cavab burada 2, 4, 5 olacaq 26-cı sualda. 27-ci sual. Göstərilən dövlətlərin 20-ci əsrin əvvəlləri tarixinə aid xüsusiyyətləri müəyyən edin. ABŞ İngiltərə verilibdir. Sənaye istehsalının həcminə görə dünyada birinci yerdə olması. Artıq 20-ci əsrin əvvəllərində ABŞ birinci yerə çıxdı sənayesində görə. İkinci yerdə Almanya, üçüncü yerdə İngiltərə, dördüncü yerdə isə Fransa olmuşdu. 1-ə A. Hərbi kommunizm siyasətinin tətbiq edilməsi RSFSR-yə aiddir. Həmçinin Azərbaycanda da tətbiq edilmişdi. İşğal edildikdən sonra Azərbaycan. Kapital ixracına görə dünyada birinci yerdə olması.
İngiltərəyə aiddir. Maliyyə cəhətdən üstünlüyünü hələ də saxlayırdı. Kapital ixracına görə dünyada birinci yerdə idi, ikinci yerdə isə Fransa idi. Beynəlxalq polis rolu siyasətinin yeritməsi, bu da Amerikaya aiddir. Theodore Roosevelt, sonra ondan sonra gələn William Taft bu siyasəti davam elətdirmişdi. Yaponiya ilə Portsmouth sülh müqaviləsi bağlaması. Bu, Rusiya ilə Yaponiya arasında baş veribdir. Heç birinə aid olmayacaq. 1905-ci ildə baş verib Portsmouth. Portsmouth şəhəri isə ABŞ-da yerləşir, amma müqaviləni bağlayan Rusiya ilə Yaponiya olmuşdu. Mənbəni oxuduz yəqin ki və indi buradakı suallara baxaq. 28-ci sualda tarixi bilişlərinizə əsasən mənbədə bəhs edilən dövrün hansı Səfəvi şahına aid olduğunu yazın. Təbii ki, dərslikləri oxuyanlar bilir ki, bu Şah Məhəmməd Xudabəndənin hakimiyyəti dövrünə düşür. Hakimiyyət illəri 1578-87-ci illərdir. 29-cu sual. Mənbə və tarixi bilişlərinizə əsasən bəhs edilən dövrdə dövlətin zəifləməsinin azı 3 səbəbini yazın. Elə mənbənin içərisində bir xeyli səbəb yazılıbdır. Bunları hansıları götürə bilərik? İsrafçılığı götürə bilərik, rüşvətxorluğu, məmurların özbaşınalığını götürə bilərik, xəzinənin boşalması, daxili çəkişmələr, mərkəzi hakimiyyətin zəifləməsi, qızılbaş əyanlarının müstəqillik meylləri. Bu səbəblər dövlətin zəifləməsinin əsas səbəbləridir və buna bənzər 3 səbəb yazılsa doğru sayılır. 30-cu sualda tarixi bilişlərinizə əsasən siyasi proseslərin nəticəsi olaraq başlanmış müharibəni və iki cəbhədə hansı dövlətlərlə müharibə aparıldığını yazın. Bu dövlətin zəifləməsi nəticəsində Osmanlı Səfəvilərlə müharibəyə başlayır, istifadə edir bu fürsətdən 3-cü Muradın dövründə və 1578-1590-cı illər 2-ci Səfəvi Osmanlı müharibəsi başlayır. Yəni Səfəvi Osmanlı müharibəsinin ikinci mərhələsi başlayır. Hansı dövlətlərlə müharibə aparmışdı? Təbii olaraq biri Osmanlı olacaq, o birisi isə Şeybanilər, ikinci cəbhədən isə Şeybanilər dövləti də Səfəvilərə yürüşlər etmişdi və nəticədə Şeybanilər Xorasanı ələ keçirmişdilər. İstanbul müqaviləsinin əsasən isə Osmanlılar Azərbaycanın böyük bir hissəsini, Qərbi İranı, Şərqi Gürcüstanı ələ keçirmişdilər. Bu qədər.